Bugün Dənizkənarı Milli Parkda Medianın İnkişafı Agentliyinin təşkilatçılığı ilə Milli Mətbuat və Jurnalistika Gününə həsr olunan tədbir keçirilib. Bayram münasibəti ilə tədbir iştirakçılarını təbrik edən Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov bildirib ki, yeni yaradılan Media Agentliyi öz addımlarını atır. Kütləvi informasiya vasitələri nümayəndələrinin agentliyin həyata keçirdiyi layihələrdə yaxından iştirak etməyini istəyirik. Azərbaycan Prezidenti Müzəffər Ali Başkan Komandan İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində qazandığımız möhtəşəm qələbəni davam etdirmək borcumuzdur. Düşündük ki, bu açıq məkanda biz əkinçidən başlayaraq 1920-ci ilə qədər olan Azərbaycan mətbuatının inciləri olan qəzet və jurnallarımızın, 70-ə yaxın qəzet və jurnallarımızın sərgisini təşkil edək və bununla həm media nümayəndələri, həm də Bakı bulvarında dincəlməkdə olan bizim vətəndaşlarımızın da tanış olmasını və maariflənməsini təşkil edək. Çıxış edənlər vurğulayıb ki, 1875-ci il iyulun 22-sində Həsən bəy Zərdabi Əkinçi qəzetini nəşr etdirməklə xalqı maarifləndirmək, onu dünyada baş verən ictimai-siyasi, mədəni, iqtisadi inkişafla tanış etmək məqsədini qarşıya qoyub. Bildirilib ki, 146 ili Azərbaycan mətbuatı böyük və şərəfli inkişaf yolu keçib. Bütün dövrlərdə qabaqçıl ictimai ideyaların carçısı olub. Son dövrlər media sahəsində islahatların dərinləşdirilməsi gündəmə gəlib. Bunun nəticəsində yaradılan media Medianın İnkişafı Agentliyinin fəaliyyəti yüksək qiymətləndirilib. Tədbirdə Media Agentliyi və İctimai Televiziya və Radio Yayımları Şirkətinin birgə hazırladığı Əkinçinin Doğru Sözü adlı sənədli filmin treyleri nümayiş olunub. Həmçinin media tərəfindən təşkil olunan fərdi jurnalist müsabiqəsi haqqında məlumatlar qonaqların diqqətinə çatdırılıb. Xanım Nağıyeva, Şakir Qurbanov, Nali Babayev, Azərtac.